Ey Allahım, sən hər giriftarlıqda mənim dayağımsan. Sən hər çətinlikdə mənim ümid yerimsən. Sən hər bir hadisədə mənim dayağım və köməyimsən. Nə qədər giriftarlıqlar vardır ki, qəlbi zəiflətmiş və çarə yolunu azaltmış. Doğmaların və yadların insanı tərk etmələrinə səbəb olmuş. Düşmən buna görə insanı qınamış, insanı məşğul etmişdir. Bu giriftarlıqları sənin dərgahına gətirmiş və onlardan sənə şikayətlənirəm. Onlara görə səndən qeyrisinə üz tutmamışam. Beləliklə sən onları həll etdin, aradan qaldırdın və mənə kifayət etdin. Sən hər nemətin sahibi, hər istəyi həyata keçirən və arzuların nəhayətisən. Saysız həmd sənə məxsusdur və çoxlu nemətlər sənin tərəfindəndir. Bu duanı Həzrəti Peyğəmbər salavatullah Bədir və Əhzab döyüşlərində, İmam Hüseyn əleyhissalam isə Aşura günündə oxumuşdur. Bu duanı İmam Sadiq əleyhissalam buyurmuşdur. Mənbə Üsul Kafi, cild 2, səhifə 578, hədis nömrə 5.